Putin'dən növbəti qərar Rusiya ordusunun Ukrayna ərazisinə girməsi barədə oldu. Rusiya prezidenti Vladimir Putin silahlı qüvvələrə dırnaqarası Donetsk Xalq Respublikası və dırnaqarası Lugansk Xalq Respublikasında sülhün qorunmasını təmin etməyi tapşırıb. Bu barədə qərar dövlət başçısının imzaladığı fərmanda əksini tapıb. Fərmanın 3-cü bəndinə əsasən müqavilə imzalanan kimi Rusiya Federasiyası silahlı qüvvələri Luganskın ərazisində sülh məramlı funksiyalarını yerinə yetirəcək. Qeyd edək ki, Rusiya prezidenti Vladimir Putin bu gün qondarma Donetsk və Lugansk respublikalarının tanınması barədə fərman imzalayıb.